Sabik xarici işlər naziri Tofiq Zülfüqarov, Millət vəkili rəisi Musabəyevon, Türkiyə sülh məramlılarının münaqişə zonasında yerləşdirilməsinə ehtiyacın olmaması barədə fikirləri ilə bağlı son günlər başlanılan kampaniyaya münasibət bildirib. Bunu çirkli, eyni zamanda uzaq hədəfləri olan təbliğat kampaniyası adlandıran Zülfüqarov bir neçə tezisi vurğulayıb. 1 Buna gəlişəz. O, əslində Azərbaycan Silahlı Qüvvələrinin hər birinin heyəti təxminən 25-30 min nəfərlik olan 4-5 korpusu, həmçinin Daxili İşlər Nazirliyinin və Zərərhd Mühafizəsinin bölmələri yerləşdirilib. Naxçıvanda hərbi qruplaşmamız mövcuddur. Bu qüvvələr darmadağın edilmiş Erməni ordusunun qalıqlarından bir neçə dəfə çoxdur. 2 Yuxarıda qeyd olunanları nəzərə alaraq azad edilmiş bölgələrə qaydanların təhlükəsizliyinə zəmanət verilir. 3. Azad edilmiş bölgələrdə Türkiyə hərbiçilərinin patrul xidməti aparmaqlarına hərbi ehtiyac yoxdur. Bu vəziyyətdə Türkiyə silahlı qüvvələrinin siyasi mövcudluğu amili, onların müşahidə missiyasında iştirakı ilə və Türkiyə silahlı qüvvələrinin müşavirlərinin və hərbi hava qüvvələrinin, yəni F-16-ların ikincidə mövcudluğu ilə təmin edilir. 4. Türkiyənin Azərbaycanın siyasi dəstəyi dəfələrlə ən yüksək səviyyədə elan edilib. 5. Türkiyənin baş verən hadisələrdə iştiraki Rusiya Federasiyası ilə razılışmanın nəticəsi oldu ki, bu da yüksək səviyyədə qarşılıqlı əlaqənin göstəricisi və qələbəmizin əsas amillərindən biridir. Ermənilərdən başqa bu əməkdaşlığın əleyhtələri, həmçinin bir sıra qəlb ölkələridir ki, onlar Türkiyə və Rusiyanın mövqelərindəki mövcud fikir ayrılıqlarını qəsdən şişirdərək bu əməkdaşlığı puzacaqlarına ümid edirlər. Bununla da türk hərbiçilərinin təmas xəttində yerləşdirilməsi hər cür təxribatların törədilməsinə şərait yaradır. 6 İmmunitlə Türkiyə hərbiçilərinin Azərbaycan hərbiçiləri ilə birlikdə münaqişənin Rusiya və Ermənistan iştirakçıları ilə üzbə üz yerləşdirilməsi fikri psixoloji baxımdan qarşıdurma hissi yaradır və məhz bu konfiqurasiyaya uyğun olaraq soyuqluğun yaranmasına şərait yaradır. Bu isə bizim maraqlara cavab vermir. 7. Qazandığımız qələbə digər məsələlərə yanaşı iki əsas xarici siyasət abininin Türkiyənin qətiyyətli dəstəyinin və Azərbaycanla Rusiya arasındakı münasibətlərin müsbət inkişafı fonunda Rusiya ilə Ermənistan arasındakı münasibətlərin pisləşməsinin nəticəsidir. Tofiq Zülfüqarov bildirir ki, bu səbəbdən yuxarıda göstərilən meylləri hər tərəfli inkişaf etdirməliyik. Beləliklə, bu gün səsləndirilən populist çağırışlar ya xroniki axmaqlığın Yada yuxarıda göstərilən siyasi meylləri sevməyə xarici müştəriləri məmnun etmək istəyənin nəticəsidir, deyə Tofeq Zülfüqarov bildirib.